uzun illərdə Qafqaz Müsəlmanlar İdarəsi ilə həmən İran Mədəniyyət Mərkəzinin və Ocaq Necatın çox sıx əlaqələri mövcud idi və bu birinci dəfə deyil ki, baş verirdi. Və sizin dediyiniz bu məsələnin həm də cavabı həmən o demək namaz vaxtı onun orada olmasına Azərbaycan xalqının reaksiyasıydı. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə deputat, İlahiyyat İnstitutunun müəllimi, hörmətli Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Ceyhun müəllim, bildiyiniz kimi son 30 ildə müstəqillik dövründən bəri Azərbaycan-İran münasibətlərində çox ciddi bir narazılıqlar olmamışdır, kiçik nüansları nəzərə alsaq. Ancaq bugünlərdə bilirsiniz ki, İranın din xadimlərindən tutmuş ali dini rəhbərlərinə qədər Azərbaycanı təhdid edir, gərgin bir situasiya yaranıb hər iki ölkə arasında. Bundan sonra isə bilirsiniz ki, İranın ali dini liderinin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın ofisi bağlandı Hüseyniyyə məscidində yerləşən ofis. Bu addımı doğru addım hesab edirsiniz mi? Azərbaycan tərəfindən atılan bu addımı. Birinci onu qeyd edək ki, sizin də qeyd etdiyiniz kimi son günlər İranın həm siyasi, həm də dini dairələri tərəfindən Azərbaycanın ünvanına çox ciddi ittihamlar və əsassız iddialar səsləndirilir. Və xüsusən də bu prosesdə İranın müəyyən din xadimləri biz amilinin Azərbaycana qarşı təhdidlərini bu bir neçə dəfə olub yaxşı xatırlayırıq və burada görünən odur ki, İran Azərbaycana qarşı apardığı siyasətdə son günlər bizim müşahidə etdiyimiz bu proseslərdə din amilindən çox məharətlə istifadə edir və bugün də davamlı olaraq Azərbaycan hökumətini dindarlarla qorxudur, din amili ilə qorxudur ki, bizim orada kifayət qədər adamlarımız var, qruplarımız var və onlar Azərbaycana qarşı hansısa bir addımları ata bilərlər. Və bu baxımdan da biz nəzərə almalıyıq ki, Azərbaycan müstəqil dövlətdir. Azərbaycan son illər öz din siyasətini formalaşdırır, dövlət-din münasibətlərinin tənzimlənməsi istiqamətində addımlar atır və hesab edirəm ki, hansısa ölkənin din xadiminin Azərbaycanda fəaliyyəti, Azərbaycanda təbliğat aparması ölkədəki dini duruma təsir göstərə bilən bir məsələdir. Ona görə də hansısa bir ölkənin dini liderinin, nümayəndəsinin, xadiminin Azərbaycanda gəlib oturması və bu təbliğatı aparması qeyd etdiyimiz kimi ölkəmizdəki dini duruma təsirsiz ötüşmür. Və nəzərə alsaq ki, bir sıra hallarda qeyd etdiyimiz kimi din siyasiləşdirir və insanların dini hisslərindən istifadə olunur. O baxımdan, baxaq, bugün heç kim gedib İranda din təbliğat apara bilməz. Məsələn, biz heç vaxt gedib orada bizim bir din xadimimiz hansısa bir mövzə çıxış edə bilməz. Nəinki din xadimimiz, heç siyasi xadimimiz. Üzr istəyirəm, o halda sizin dediklərinizə mən də şəhikəm. Zamanında həmin bu Ocaq Necatının ofisinin yaradılmasına nə imkan verilmişdir? Əslində, bu o dövrdə bilirsiniz ki, Azərbaycan yeni müstəqilliyi əldə etmişdi və dövlətlərarası münasibətlərdə bu daha çox İranın mədəniyyət mərkəzi kimi bir və o vaxt İran bu məsələni daha çox demək İranın səfirliyinin işçilərinin ibadət yeri kimi təqdim etmişdi. Yəni yaradılanda mən o sənədlərə baxmışam. Əsaslandırması belə olmuşdu ki, burada əsasən səfirliyin işçiləri, mədəniyyət mərkəzinin işçiləri üçün ibadət nəzərdə tutulur. Rəsmi siz sənədlərə baxanda da görürsünüz. Amma sonrakı mərhələdə artıq burada biz başqa proseslərin getdiyini şahid oluruq və mən də hesab edirəm ki, indi o zamanki dövrdə düzdə Azərbaycanda din sahəsində işlər çox idi, problemlər çox idi, bu problemlərin mərhələli həllinə ehtiyac var idi. Amma hesab edirəm ki, o zaman buna icazə verilməməli idi və bugün də baş verənlər göstərir ki, biz bunun acı və ağır nəticələrini yaşayırıq.
Ceyhun bəyəm, həmin bu ocaq Necatın ofisinin bağlanmasından sonra hakimiyyət yönlü mediada onun kimliyi barədə yazılar dərc olunmağa başlayıb. Bildirilir ki, ocaq Necatın Azərbaycandakı fəaliyyəti İran üçün 5-ci kolon yaradıb, bu Azərbaycanda pozulu fəaliyyət ilə məşğul olub. Bundan sonra sizcə Ocaq Necatın Azərbaycanda o formalaşdırdığı deyək ki, həmin bu mətbuatda qeyd olunanları nəzərə alsaq, o 5-ci kolon fəaliyyətini davam etdirə biləcəkmi? Yox, ümumiyyətlə biz belə deyək ki, bilirsiniz, bugün Azərbaycanda bütün sahələrdə islahat gedir və Azərbaycanın hazırki vəziyyətində, vətən müharibəsində qələbəmizdən sonra bizim qarşımızda çox mühüm vəzifələr durur. Mən eləsə bilirəm ki, Azərbaycandakı proseslərə müdaxilə edə biləcək, təsir göstərə biləcək bütün halların qarşısı qətiyyətlə alınmalıdır və bura 5-ci kolonda daxildir və bugün Azərbaycanın aidiyyatı qurumları, hüquq mühafizə orqanları bu istiqamətdə çalışır. Hamı bilməlidir ki, Azərbaycan öz ərazisində hansısa başqa maraqlara xidmət edən qüvvələrin fəaliyyətinə icazə verməyəcək və bunun qarşısı çox qətiyyətlə alınacaq. Və bu halların da biz zaman-zaman şahidi olacağıq ki, dövlət ümumiyyətlə bax bu proseslərdə ümumi siyasətin həyata keçirilməsinə mənfi təsir göstərən bütün addımların qarşısını qətiyyətlə alacaq. Maraqlıdır ki, qeyd etdiyim kimi Ocaq Necat Azərbaycanda fəaliyyəti İran üçün 5-ci kolon yaratmağı isə pozuluq fəaliyyəti ilə məşğul isə bu münasibətlərin gərginləşməsini gözləməyə ehtiyac var idi mi? Bunu əgər biz bilirdiksə bu fəaliyyəti bunun pozucu yöndədir. Burada biz məsələyə belə yanaşırıq. Yəni Ocaq Necat siyasi vəzifət tuturdu. Yəni İranın ali dini liderinin Azərbaycandakı nümayəndəsi idi. Yəni təqdim olunma formatı və yanaşma ondan ibarətdir ki, bu İranın ali dini liderinin Azərbaycandakı nümayəndəsidir. Və əvvəlki dövrlərdə də demək o mədəniyyət mərkəzinin rəhbəri olmuşdur. Və mən bu proseslərin içərisindəyəm. Uzun illərdir bizim İranın rəsmi qurumları ilə müzakirələri gedirdi, danışıqları gedirdi. Azərbaycan çalışırdı ki, bu prosesləri elə bir formada həll etsin ki, qarşılıqlı münasibətlərə xələl gətirməsin. Biz ümumiyyətlə son illər və xüsusilə də dini qurumlarla İşçi Dövlət Komitəsi yarandığı dövrdən cərəyən edən hadisələrə baxsaq, görərik ki, həmin dövrdən bu və ya digər formada müxtəlif müzakirələr gedirdi. Sadəcə burada məsələni mən dediyim kimi, Azərbaycan tərəfinə təqdim olunan formatı fərqli idi. Yəni, bu ilk dəfə deyil. Əvvəl də bununla bağlı bizim rəsmi qurumların, İran qurumları ilə müzakirələr olub. Hətta sizin dediyiniz o mərkəz vaxtı ilə dövlət qurumları tərəfindən onun fəaliyyəti də dayandırılıbdır. Yəni, hansı ki orada Ocaq Necat otururdu. Yəni, bunların qarşısı vaxtı ilə o vaxtda müəyyən addımlar atılmışdı. Amma burada müəyyən başqa əsaslandırmalar var idi İran tərəfindən və Azərbaycan tərəfi də bunu nəzərə almağa çalışırdı. Amma sonraki proseslər göstərdi ki, yox, burada başqa istiqamətlərdə addımlar atılır və eyni zamanda Azərbaycana çox ciddi təhdidlər var. Ona görə bu məqamda artıq biz yəni daha sərt və ciddi qərarlar atmalıydıq və bunu da dövlət atdı. Belə çıxır ki, elə dövlət həmin bu Ocaq Necatın mərkəzinin fəaliyyətindən xəbərdar edilmiş, bu məqamı gözləyirmiş ki, ofisi bağlanmasına imkan yaransın. Mən elə deməzdim, yəni nə deyək ki, Azərbaycanda baş verən bütün proseslər, din sahəsində də baş verən proseslər hamısı dövlət tərəfindən çox ciddi təhlil olur. O Ocaq Necatın fəaliyyəti, onun oturduğu ofis, ümumiyyətlə onunla da bağlı davamlı olaraq dövlət səviyyəsində bir çox müzakirələr aparılıbdır və qeyd etdiyim kimi müxtəlif fikirlər də bildirilibdir. İran tərəfinin qeyd etdiyim kimi əsaslandırılması biraz fərqli idi ki, yox, biz burada dini təbliğatla məşğul deyilik, bu ibadətgah yalnız səfirliyin işçiləri üçündür, amma proseslərin gedişi onu göstərdi ki, artıq Azərbaycan təhdid olunur, Azərbaycana qarşı ittihamlar səsləndirilir və heç də Azərbaycan tərəfinə təqdim olunan formada deyil bəzi və artıq biz
çox ciddi və qəti qərarlar qəbul etməli və hökumət də bu qərarı qəbul etdi. Yəni bilirsiniz, burada Ocaq Necat elə-belə bir şəxsdir. Yəni o İranın ali dini demək rəhbərinin Azərbaycandakı nümayəndəsidir. Onun həm də diplomatik statusu. Yəni bu adi bir din xadimindən burada söhbət getmir. Və Azərbaycan bu prosesləri təhlil edirdi, araşdırırdı, baxırdı və buna müvafiq olaraq da dövlət konkret yekun qərarlarını demək atdı. Mən bilirəm, bununla bağlı, bu məsələ ilə bağlı əvvəl də bizim işlərimiz olub. Ocaq Necatla bağlı müəyyən müzakirələr olub, həmin o mərkəzlə bağlı müzakirələr olub. Qeyd etdiyim kimi, hətta o mərkəzin fəaliyyəti bağlanıb da. Sadəcə burada dövlətlər arası münasibətlər və müəyyən məsələlər də zaman-zaman diqqətə alınmalı idi. Özür istəyirəm, deyirsiniz ki, zamanında həmin mərkəz bağlanıbdı da. Həmin o zamandan bir xeyli müddət keçəndən sonra Şuşa alanında Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Şuşa məscidində namaz qılanda həmin Ocaq Necati önə vermişdi. Bəs bunları bilə-bilə bir ölkənin din xadimi niyə bu addım atmışdı? Biz belə deyək, uzun illərdir Qafqaz Müsəlmanları İdarəsi ilə həmən İran Mədəniyyət Mərkəzinin və Ocaq Necatın çox sıx əlaqələri mövcud idi və bu birinci dəfə deyil ki, baş verirdi. Və sizin dediyiniz bu məsələnin həm də cavabı həmin o demək, namaz vaxtı onun orada olmasına Azərbaycan xalqının reaksiyası idi. Yəni, Azərbaycan xalqı da öz münasibətini, öz reaksiyasını bildirdi və mən də hesab edirəm ki, yəni orada müəyyən bizim cəmiyyətimiz tərəfindən doğan narazılıqlar var idi və bu narazılıqlar təbii idi və bunun da səbəb ondan ibarət idi ki, həmən o məscid Fars məscidi və İran məscidi adı altında təmir və bərpa olunmuşdu. Ona görə burada biz öz etirazlarımızı da bildirmişdik və mən hesab edirdim ki, həmin səfərdə bu məsələlər nəzərə alınmalı idi ki, cəmiyyət tərəfindən, dindarlarımız tərəfindən də birmənalı qarşılanmasın. Ceyhun müəllim, bu günlərdə yayılan məlumata görə artıq ofis bağlanandan sonra Ocaq Necat Azərbaycandan qaçıbdır. Bu, Ocaq Necatın bilindiyi haldakı pozuculuq fəaliyyətindən məşğul olub Azərbaycandan, onun qaçmasına nə imkan verir bu halda? Ya, mən biraz bundan əvvəl sizə qeyd etdim. Yəni, biz bu məsələyə bugün cəmiyyətdə müxtəlif formada müzakirələr gedir. Yəni, Ocaq Necat rəsmi şəxsdir. Bu, sıradan bir din xadimidir. Və Ocaq Necat, bir daha deyirəm, İranın ali dini liderin Azərbaycandakı nümayəndəsidir. Səfirlik bunu əsaslandırdı ki, o İrana gedibdir. Bizim də cəmiyyət bunu qaçmaq kimi təqdim etdi. Faktik olaraq bu dəqiqə o Bakıda deyil və burada da bugün mən yenə də o məsələlərin üzərində dururam ki, ümumiyyətlə İranın ali dini liderinin bir sıra ölkələrdə xüsusi nümayəndəsi var, səlahiyyətli nümayəndəsi var. Və bu da böyük bir status daşıyan bir məsələdir. Burada konkret olaraq Azərbaycanın orqanları əsaslandıraraq buranı bağlayıblar. Yəni, həmin məscidi, yəni mərkə qeyd olunan yerin fəaliyyətini dayandırıblar. Və burada bunun da əsaslandırması Daxili İşlər Nazirliyindən tərəfindən göstərildi. Bugün demək, söhbət ondan gelir ki, burada konkret olaraq hansısa bir cinayətdən yox, hazırda konkret təbliğatdan söhbət gelir. Və burada kiminsə cinayət törədib qaçmağından söhbət getmir. Bu, rəsmi bir şəxsdir, səfirliyin eyni statusunda olan, yəni bir əməkdaşı kimi statusu olan, yəni rəsmi bir şəxsdir. Və buranın fəaliyyəti dayanandan sonra o İrana getdi və bu da yəni proseslərin davamı olaraq həyata keçirilən bir addımdır. Onun üzü istəyəm, buradan gedəndən sonra İranda generallarla görüşdüyü diyonlu mətbuatda bu dini bir liderin generallarla görüşməkdən məqsədi nə ola bilər? Biz indi bu suala cavabı da gəlin İranın siyasətində axtaraq. Yəni, ümumiyyətlə, bu İranın siyasətində din amili, dini liderlər, dini şəxslər xüsusi statusa malikdir. Yəni, biz bunu unutmamalıyıq. Və o baxımdan da onun fəaliyyəti ilə bağlı, atdığı addımlarla bağlı bu görüşü keçirməsi İranın siyasətinə uyğun olan bir məsələdir. Yəni, bugün İranda, mən yenə deyirəm, bilirsiniz, dini dövlətdir və dövlətin idarə olmasında dini ideologiyada geniş istifadə olunur. İranın din siyasətində biz bunu hər zaman
görmüşük və ona görə də Ocaq Necat yalnız bir din xadimi deyil, həm də bir dövlət məmurudur, həm də bir dövləti təmsil edən rəsmi statusu olan bir şəxsdir və onun İranın rəsmi qurumları ilə, hüquq mühafizə orqanları ilə əlaqəsi var. Bu əlaqənin olması da onun işi ilə bağlı olan bir məsələdir. Və ola bilsin ki, bu ümumi Azərbaycandakı vəziyyəti dəyərləndirmək, atılan addımlarla bağlı fikir mübadiləsi aparmaq üçün təşkil olunan bir görüşdür. Yəni biz Azərbaycanda unutmamalıyıq ki, Ocaq Necat həm də siyasi bir vəzifə daşıyır. Yəni o sıradan bir şəxs deyil, sıradan bir din xadimi deyil, onun dövlət qurumlarına çox sıx təması var. Hər adam İranın ali dini liderinin nümayəndəsi ola bilməz. Son olaraq Ceyhun müəllim, Ocaq Necatın Azərbaycanın müxtəlif rayonlarından gəncləri qanunsuz olaraq Qum şəhərinə təhsil almağa, orada İranın ideologiyasını yaymağa, onların siyasi baxışlarının formalaşması üçün apardığı iddia olunur. Yəni qanunsuz olaraq gəncləri aparması necə mümkün ola bilər? Ümumiyyətlə bilirsiniz ki, bir-birində bundan əvvəl mən də bu məsələyə mətbuat düz münasibətimi bildirdim. Mən hesab edirəm ki, hazırda xaricdə təhsilə ehtiyac yoxdur. Və əgər belə hallar varsa, bunlar bizim dövlət qurumlarımız tərəfindən araşdırılır. Əvvəlki dövrdə də hüquq mühafizə orqanları, dini qurumlar üzrə dövlət komitəsi bu məsələni hər zaman xüsusi diqqətdə saxlayıb. Yəni bu məsələyə araşdırmalar, məsələlər olub. Bu formada, sizin dediyiniz formada tələbələrin xaric aparılması qeyri-qanunidir. Çünki bizim qanunvericilik də buna imkan vermir. Və ona görə də bugün həmin tələbələr Azərbaycana qayıtdıqdan sonra və ya qayıdacaqları halda müəyyən problemləri yaşayırlar. Ona görə bizim gənclərimiz də belə məsələlərdə diqqətli olmalıdırlar və bu kimi məsələlərə ehtiyatla yanaşmalıdırlar. Bu cür beyni zəhərlənmiş, İran ideologiyasından formalaşmış gənclərin beynini yenidən təmizləmək necə mümkün olacaq mı? Mən hesab edirəm ki, son proseslər bir çox məsələlərə aydınlıq gətirdi. Bugün yeri gəlmişkən, mən də sizin də bu imkanından, fürsətdən istifadə edərək bir məsələ toxunmaq istəyirəm ki, İran bir sıra hallarda Azərbaycanın hazırki addımlarını şiəliyə yönəlmiş bir addım kimi xarakterizə etmək istəyir. Göya Azərbaycanda şiəliyə mübarizə aparılır, göya falan. Əslində elə deyil və mən hesab edirəm ki, biz özümüzün din təhsilimizi gücləndirməliyik, din maarifləndirməzimizi gücləndirməliyik və özümüzün milli kadrlarımızı məhsislərimizdə yerləşdirməliyik ki, gələcəkdə bax, bu kimi təhlükələrdən özümüzü qoruya bilək. Çox sağ olun, Ceyhun müəllim, təşəkkür edirəm. Sağ olun.